Tofi, salam əleykum. Biz hardayıq? Biz Vasmoyun bazarındayıq. Həmişə deyirəm, indi də deyirəm. Vasmoy bazarı, kasıb bazarı. Kasıb bazarı dastoynu bazar olur. Həftənin birinci gündür. Bazar biraz azdır. Necəsiz, neyiniz? Allah ömür versin. Sağ ol. Bu qardaşların da dükanlarıdır. Allah Allah mallarına bərəkət versin. Necəsiz? Sağ ol qardaş, sağ ol. Bibi necəsən ay bibi? Hər şey qaydasındadır. Çoxdandır bazara gəlmirəm, ki xamlamışam. Şu da bazarlarda özüm həm bundan sonra. Hər şeyə özüm diqqət yetirirəm. Gedib bu tərəfdən. Hara getsən, getdiyi öz o tərəfə. Nicat? Necəsən? Salam verin. Jim elədin keçən dəfə Nicat? 50 dənə. Əlbə turnik eləyirsən? Bir əcnəvanı yox. İmranı çək İmranı. Bazarın gülü, bülbülü. Rəngli biberləri çəkmisən, deyib sənə Həsən. 5 kilo birdir. Tofi, bu uşaqlar mənlə neçə ildir işləyirlər, yəni bunlarla işləyirəm. Saf uşaqlardır. İmran da heç də mən başqa arabası ilə, müşfiqlə İmrandır. Salam əleykum kişilər, necəsiz? 5 kilo qazaq yığarsan mən üçün. 3 kilo da adi orta pomidor. İş yox deyə bax. Hamı elə bir həzi partladı, iş yoxdur Tofi. Oo, kişi necəsən? Nə var, nə yox? Sən mənə safını Sağ ol. Merhaba. Burada bibi kişidir. Bu da kişidir ya. Burası bibi əsl kişidir. Evin kişisi var ha. Ha, evin kişisi var. Bibi, sənə bir şey deyiblər? 5 dənə. Salam əleykum kişilər. Necəsiz? Nə var, nə? Allah bazar versin sizə. Yarım kilo fındıq, 300 qram kök, 300 qram kişmiş, 300 qram qoz, 300 qram badam, 5 dənə də zəfəran. Bura Tofi ən münasib, həm yaxşı, həm keyfiyyətli quru meyvələrin dükanıdır. Dostlarımızdır. Hələ belə demirəm də indi haqqını deyirəm. Gedək pendirləri tapşıraq. Necəsiz? Nə var, nə yox? Keyfiniz, əhvalınız? Salam nə var nə yox? Sağ ol. Necəsən? Dünən biraz şey, qərib də ağ pendirdən şikayət eləyiblər. Niyə görə? Bundan heç görə o ağ pendirdən şikayət. Bir dənə kes dadına baxaq da olar o. Bax, Sən bir dənə obyektdə 5 kilo süzmə yığarsan. baba, baba, bundan heç görə zad eləyə bilər. Hamısı bundandır. Sənə nə verirəm o pendirdən? İkinci pendir yoxdur deyəm sənə belə. Belə bu dəfə yağa, yo, yaxşıdır. Yox, bu həmişə apardığım pendir. 5 kilo süzmə. O bir dənə burada bir nəfər. O arzumanın içinə qoyduğum çolpalar var, sirbriz. Onu biz gedək nə ona başa salaq ki, yaxşı çolpa verməyik. Salam əleykum kişilər, yorulmayasınız. Sahib kişi, salam əleykum. Çolpaların axır vaxtda bir o da deyil ha, yəni biləsən, çolpalar. Gəlmişəm sənə şikayətə. Mən mal almağa gəlmirəm, ancaq şikayətə gəlirəm. Keçən dəfə çox böyük idi. Bildim özüm ikisini verdim. Biraz Vermə, arzumanın içinə yerləşmir o sonra. ikisini dalgasını verdim. Oh, oldu. Hə? Həri. Qaqaşlar çəkinən, zəhmət çəkən qardaşlar da. Avropadan gəlib, Avropada, Avropalaşırıq. Sağ ol, sağ ol. İndi burada personal üçün kələmə alam, turşu kələm. Lazım deyil, ha, prosta alırıq ki, sevinsinlər də. Bax, bu bizim millətimizin, yəni içidir də. And ola Allaha. Yəni zəhmətkeş, əziyyət çəkən. Yəni bunlar hamısı maşında oturub mahnı ilə polnuxod gezən, yəni hardasa şellənib eləyən deyil. Bunlar zəhmət çəkib evində bir tikə qazan qaynasın, bir tikə çörək yesin deyə əziyyət çəkən adamlardırlar. Gəl. Salam əleykum. Necəsən? 2-2 kələm yığarsan da yaxşı. Tofi, ən yaxşı qoruyucu security bilirsən nədir? Buna bax. Bunun adı securitydir, üzərlik. Ay, salam əleykum. Necəsən kişi? Nə var, nə yox? Bu günləri qısa eləyək, gələn dəfə yenə də çəkərik. Salam, salam, necəsən? Nə var? Pomidorun gözəlliyinə bax. Bunu Allah yaradıb ha. Yəni bu Tofi, bu günlük bazarımız bu qədər. İndi uşaqlar gəlib aparacaq. Mənim maşınıma yerləşmir bazar. Allah hamı ruzusunu versin, bizim də ruzu onun içində olmaq şərti ilə. Gedək, bəlkə çay içək bir dənə. Getdi çay içməyə.